Salyanda 15 yaşlı qızla evlənən oğlana 2 il 6 ay həbs cəzası verilib. Bu barədə ötən gün Salyan rayon məhkəməsi hökm elan edib. Belə ki, keçən il 2003-cü il təvəllüdlü Tural Nəzirov 2006-cı il təvəllüdlü Çinarə Quliyeva ilə evlənib. Toy məclisi evdə ailələr arasında təşkil olunduğu üçün rəsmi qurumlar bundan xəbər tutmayıb. Tural 15 yaşlı həyat yoldaşını döyməyə başlayıb. Onun üzərində siqaret də söndürüb. Daha sonra Çinarə Quliyeva ata evinə qayıdıb və ərindən polisə şikayət edib. Tural Nəzirov Türkiyəyə getmək istəyərkən aeroportda saxlanılıb. O döyülmə şikayətinə görə saxlanılsa da sonradan ona yetkinlik yaşına çatmayan şəxslə cinsi əlaqədə olmasına görə ittiham da verilib. Tural Cinayət Məcəlləsinin 133.2.4-cü yetkinlik yaşına çatmayan şəxsə əzab vermə və 152.1-ci 16 yaşına çatmayan şəxslə cinsi əlaqədə olma maddələri ilə təqsirli bilinib. O məhkəmədə Çinarə ilə evlənərkən onun az yaşlı olduğunu bildiyini etiraf edib. Çinarə isə Turala könüllü şəkildə ərə getdiyini, lakin hazırda şikayətçi olduğunu bildirib. Məhkəmə faktları nəzərə alaraq Tural Nəzirova ittiham olunduğu hər bir maddə üzrə 2 il həbs cəzası verib. Cəzaların qismən toplanması yolu ilə onun üzərində qəti olaraq 2 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzası saxlanılıb. Tərtərdə 20 yaşlı qız əri tərəfindən qətlə yetirilib. Rayon prokurorluğundan verilən məlumata görə bugün saat 12 radələrində Tərtər rayon sakini 2009-cu il təvəllüdlü Leyla Məhərrəmovanın ölməsinə dair rayon prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla 2000-ci il təvəllüdlü Sahib Əlizadənin arvadı Leyla Məhərrəmovanı kəsici-deşici alətlə xəsarət yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı cinayət işi başlanıb. Sahib Əlizadə şübhəli şəxs qismində tutulub. İstintaq davam edir.